Qurban Bayramının ən sevdiyim tərəfi hamının bir süfrə ətrafında toplanmasıdır. Ən gözəl bayram süfrələri bahalı olan yox, içində sevgi və birlik olan süfrələrdir. Bugün axşam yeməyinə şabadlı quzu qovurma hazırlayıram. Əvvəlcə ətləri yuyub qaynamağa qoyuram. Məni bilirsiniz də, qazın üzərinə bir balaca nəsə dağılsa artıq yeməyə rahat fokuslana bilmirəm. Əti bişirəndə də bəzən su qazın üzərinə tökülür. Belə anlarda aura, kağız dəsmalı anında köməyimə çatır. Bir hərəkətlə silib mətbəxi yeni səliqəli vəziyyətə salıram. Soğanları yarımay şəklində doğrayıb bol kərə yağında qovururam və üzərinə ət əlavə edirəm. Sizi bilmirəm, bizim bölgədə soğanı qovuranda üzərinə biraz su əlavə edirlər. Belə olduqda soğan daha şəffaf qovrulur. Ətlə soğan birlikdə qovrulduqdan sonra ən sonda şabaldını əlavə edib bişməyə qoyuram. Yanına da evdə olanlardan yüngül bir salat hazırladım. Süfrəni də özümə görə bəzədim. Axı bayram süfrələrinin gözəlliyi tək yeməkdə deyil, birlikdə oturan insanlardadır. Bu bayramın ən gözəl tərəfi də paylaşmaqdır. Sevincini də, süfrəni də, duaları da. Bayramınız mübarək olsun.